hər vaxtınız xeyirli olsun, əziz izləyicilər. Hər birinizi xoş gördük. Bugün də hər zaman olduğu kimi maraqlı mövzumuz var. Tatu haqqında danışacağıq. Əslində, tatuya bir mənalı yanaşanlar da var. İncəsənət növü kimi baxanlar da var. Amma bugün nəinki bu mövzu haqqında danışacağıq, hətta öz üzərimdə tətbiq olunacaq. Gedək. Əziz izləyicilər, mən tatu haqqında sizə bəzi məlumatları vermək istəyirəm. Belə ki, biz usta ilə danışdıq. Mənim bir yox, bir neçə seçimim var idi. Amma usta dedi ki, tatu sənin təbii aksesuarındır. Ona görə də elə seçim etməlisən ki, sonradan peşman olmayasan. Axır ki, bir qərara gəldik. Və onu qeyd eləmək istəyirəm ki, tatu vurdurulan zaman müştərinin uzandığı kosmetik oturacaq və toxuna biləcək hər şey xüsusi şəkildə izolyasiya edilməlidir. Daha sonra iynə və iynə başlıqları müştərinin qarşısında açılmalıdır. Boya mütləq müştərinin gözü qarşısında açılır və bir qaba tökülməlidir. Bütün işlər usta əlcək geyinərək etməlidir. Və onu da qeyd edeyim ki, dostlar, tatunu sərin aylarda etdirmək lazımdır. Yayda məsləhət görülmür, çünki yayda tatu boyanın keyfiyyətini tez itirir. Əgər yayda etmişsinizsə, heç olmasa 20 gün günəş şüalarından qorumalısınız. Əslində, tatu vurdurma əməliyyatı çox cüzi ağrı ilə müşahidə olunur. Yəni, bəzilərin dediyi kimi ağrılı, qanlı prosedur deyil. Və tatu vurduqdan sonra usta streçlə sarıyır tatunun üstünü və 2 saatdan sonra onu açırsınız və ustanın məsləhət gördüyü kremi çəkirsiniz. Bir həftə qabıq bağlayır, sonra tam olaraq sağalır. Onu da qeyd edeyim ki, böyük işlərdə, yəni keyidici kremlərdən istifadə olunur, yəni tatu vurdurmamışdan əvvəl böyük işdirsə keyidici krem istifadə olunur, əgər kiçik işdirsə buna lüzum yoxdur. Elə insanlar var ki, onlar ağ-qara rəngdən istifadə olunmasını istəyir, amma elə insanlar da var ki, müxtəlif rənglərdən. Amma onu da bilməlisiniz ki, sarı, yaşıl və digər boyalar, onların silinməsi daha çətindir, nəinki ağın qaranın. Ona görə də çalışın ki, tatu etdirməzdən əvvəl, təbii ki, rəngli boyalarla istəyirsinizsə, 100 ölçüb bir biçin ki, sonra gələcəkdə peşman olmayasınız. Tatuya bədənin estetik gözəlliyi kimi baxanlar da var. Araşdırmalar göstərir ki, ilk tatu etdirmə yetkinlik dövrünə təsadüf edir. Yəni, araşdırmalar bunu göstərir. Hətta onlar arasında sorğu aparıblar ki, səbəblərini öyrəsinlər ki, siz niyə tatu etdirirsiniz? %25-i niyə tatu etdirdiyini bilmədiyini, %25-i bunu estetik baxımdan daha güvənli olmaq üçün, qalanları isə müxtəlif cavablar bildirir. Dostlar, artıq mənim tatum hazırdır. Çox bəyəndim, sevdim. Əgər sizin də tatu etdirmək arzunuz varsa, bu arzunu reallaşdırın. Ancaq yenə də bayaq qeyd elədiyim kimi, 100 ölçüb bir biçin əvvəlcədən araşdırın, öz ustanızı tapın. Yəni, bilin ki, o usta sizin arzuladığınız kimi bir iş görəcək. Mən də öz ustamı tapdım və işini də çox bəyəndim. Əgər siz də maraqlı, keyfiyyətli bir işin şahidi olmaq istəyirsinizsə, Gladiator Tatu Studiyasına Nahid bəyə müraciət edin və zövq alın.
Sağ olun, salamat qalın.